Moskva'da bana haber verdiler ki Almanlar Şahmar Bey'i Wartburg'a, Steiniger'in serencamına gönderirler. Şahmar Bey keçmiş neft ağalarındandı. Özü de kapitalını ancak İsveçre baylarında saklardı. Ha, köhne kurttu. Tabbağda gönle beleden. Yanındaki dağa Selim Selimov'dum. 18. ilde İngilizlere kuyruğu buluyardı. Buluya buluya da geberdi. Almanlar Şahmar Bey'e söz veriblər ki, onu Bakının sahibi eləyəcəklər. Yaxşı da olaylar. Mayor Stellinger. Hər atlan tora düşən deyil. İcazələr yolaş, polkovnik. Çək, çək. Ha, Wartburg'a göndərilən rabitəçidən hələ bir xəbər yoxdur. Var, yolaş, polkovnik. Təyyarə Mazluk yaxınlığında vurulub. Necə? Biraz qabaq, Mayor Ağayev xəbər verdi. Ağayevim, bilmirəm, yerin altından tap. Gəlmək olar, yoldaş polkovnik. Biz əlimizdən gələn elədik. Nə eləmisiniz? İki nəfər Wartburg'a çatmamış dağlarda əlak olub. Üçüncünü vurub salıblar. Mən sizi bu işdən kənar edəm, gelin. Alyoşa, fikirləş. Nəyin bahasını olursa olsun Wartburg'a, Steylinger'e yol tapmalıyıq. Wartburg Bakını nişan alıb. Ay zəhərmər. Onu da bil ki, Çeka nəinki düşmənlərə qarşı amansızdı. O eyni zamanda düşmənə istər istəməz qələbə üçün imkan verənlərə qarşı da amansızdı. Bilirsən kim deyir? Ha, Bakı çoxlarının yuxusunu ərşə çəkib. Abverin xüsusi dəstəsi Wartburg, Nalçik yaxınlığında yerləşib. Wartburg'un ne demek olduğu sana malumdur. Demeli işimiz biraz artacak. Çok artacak. Nezir al. Müttefikler de Velvet adı altında emeliyat hazırlayıblar. Məqsədləri Zaqafqaziya, Bakıya koşun yeritmekti. Ya da ki Bakını neft almanlara kismet olmasın diye partlatmağı təklif edirlər. Partlatmaq? Ben Bakını tutmalıyım. Baku istiyordur. Bakı neft demektir. İstat bu diye mi blut? Rakamdır. İnin Kriegskader. İndi de vaxtım yok dersizim. Görürsen ki vaxtım yok. Vasil, Vasil, siz zahmet olmasa bırak olacak. Ver görün. Çok sağ ol. Yoldaş kaçtan ol. Ben ne düşün? Bak onun ne dertli yok. Ben ne durdum? Çok ver. Yok, yok, yok. Vasil, Vasil. Vasil, Vasil. Gelirim, biraz gözleyin, bu saat gelirim. Başa düşürüm ki sizi yola salman lazımdı. Darıkmayın, bu saat yola salacağım. Geldi. Hoş gördük. Bir saat evvel Qaya tankerini batırdılar. Ha? Ha. Hava hücumundan sonra. 5000 ton. Ver 5000 ton yeni yüksek aktanlı yanacak.
Müdafiə komitəsinin əmrini yaxşı yerinə yetirdik, yoldaş Məmmədov. Aleksey Stepanoviç, adamlar gecə gündüz körpüdədirlər. Axı bu necə olur? Yaxşı, özünə ələ al. Dur gedək, tankerin marşrutuna gələn adamların siyasını mənə göstər. Bir beybətdən bir. Aha. Aha. Yaxşı. Nə? Aha. Parklayıcı mı aldı da? Sən sizin kalkotçulara. Əməl edin. Bu saat göndərərik. Təcili dəvəçini. Nə oldu? Nə oldu? Cevap vermir. Qustardı. Desant məhv oldu. Vartburg'la əlaqa yoxdur. Biz Berlin'in yadına düşmürük. Stalingrad'da batıb qalmışıq. Wehrmacht Bakıya girə bilməyəcək, bu faktdır. Neft düşmənə qalsın? Yox. Bu ən iri obyektdir. O partladılan kimi sən başlarsın, bildin? O da səndən gedəcək. Mən Bakını yandırıb Məşələ çevirməliyəm. Təziyəniz çox miskindir. Gəlin ağlınızı başınıza yığın, bildiniz? Niyə inanmırsınız mənə? Gülləliyim məli. Buyurun. Bu mənim elimdir. Mən lagirdə onu bərkə boşa çəkmişəm, bişibdir. O da bizim keşikimizi pişirmək istəyirmiş. O alman dilini hardan belə yaxşı bilir? O Yerendorf'da doğulub, Gəncənin yaxınlığında. Orada çoxlu alman yaşayırdı. Gəncə mahalının yarısı onun babasının olub. O bizə xidmət eləyəcək. Heç vaxt. Qoy məni güllələsinlər. Güllə heyifdir, sənə asmaq lazımdır. Hələ bu nədir? Bağışlayın, mayor. Başqa dinə mənsub olanın əli müqəddəs Qurana toxunmamalıdır. Şəriət belə tələb edir. Ona su verin. Erika. Ah, məlun! Vətən xaini! Bağışla, dostum. Əlvida, oğlum. Aferin, Azad. Əlvida, dostum.
müharibə. Yox, onlar nə Batıma, nə də Bakıya soxula bilməyəcək. Yaxşı daha vaxtı. 10 saatdan sonra müdafiə komitəsində olmalıyam. Hə, yaxşı yadıma düşdü. Quyular nə vəziyyətdədir? Hər buruğun yanına lazımı material yığıb, ancaq nə üçün? Axı, biz arxayınıq, düşmən keçməyəcək. Azərbaycanlıların yaxşı bir məsəli var. Ehtiyat yiğidin yaraşığıdır. Loğma Qafqaza, xoş gəlmisiniz Şahmar bəy. Təşəkkür. Puşkin necə deyib onu? Qafqaz altındadır. Ən müthiş olan zirvədə mən. Bəli, bəli, ən müthiş olan zirvədə mən. Qafqaz altındadır. İndi isə o sizin ayaqlarınızın altındadır. Bu da pis deyil, hə? Özdə sizi tək qoymayacaq. Xüsusi əmr var. Əsir düşmüş Qafqaz müsəlmanları haqda. 3 kilometr buradan aralı Qafqazlı əsirlərin düşərgəsi var. Ancaq hələlik onlar o qədər etibarlı deyillər. Onlar da ruslar kimi açlıq elan eləyir. Qaçmağa səy göstərirlər. Hətta dünyanı tərk etmək istəyənlər də var. Körlər. Bizim Führer istəyir ki, Qafqaz bolşeviklərdən büsbütün azad olsun. Biz bunu heç vaxt unutmayacaq. Ona cani dildən dua eləyəcəyik. Allah ona kömək olsun. Ya Muhammed aleyhisselam. Gərək ki, sizin peyğəmbərin içən müsəlmanlarına arası yoxdur. İçənlərlə yox, şeytana qoşulanlarla. Şüb eyləmirəm ki, Əziz Şah Marbəy, siz onların gözünü açacaqsınız. Necə dediniz bayaq? Körlər. O körlərin. İnanın mənə, mayor. Qafqaz barıt çəlləyidir. Od vuran kimi patlayacaq. Almanya bu işi sizə var eləyir, bəy. Sərcan. Az qalıb dost, bir az da. Ali. Bu saat qızınarsınız. Çox sağ ol. Ağır yaralılardan başqa hamını vaksala. Yubanmayın. Sən adınız? Bilirsiniz. İvan Karlıç o yaralını xilas edib. Sənədlərinizi göstərin. İstəyirlər. Gərək biz qoymayaq. Nə oldu? Fikri dəyişdin? Özü də mənim əllərimdə. Hamısı mənimdir, mənimdir, mənim. Gəl dol, qorxaq, küçük. Gec gəlik. İstəmirəm. Eləmiyəcək. Şuraf, tikə-tikə doğraram səni. Yavaş. Əl çək məndən. Bəs məni aldatdın. Mənim həyatımı, gəncliyimi bu çələdin. Rədd ol İblis, nə istəyirsən? Kərim, bala, niyə belə deyirsən? Rədd ol İblis, get cəhənnəmə!
öleceksin. Ama sen cehennemliksen, ben seni bu saat ona gönderirim. Emrime kulağı asın, emrime kulağı asın. Hamı hazır vəziyyətdə olsun. Əməliyyata başlayırıq. 30 saniyədən sonra, düz 30 saniyədən sonra mənim bir əmrimlə siz... Bir kəlmə də artıq danışsan, atacağım. Axmaqlama, küçük. Bu sədat silahı. Onu bacarmazsan, murdar. Bacarram, mayor. Qalx. Qalx! Qalx! Yaxşı. Əlin sal! Eller yukarı! O ne kaçtanav çapoy oğlu? Ya Kerbala dayı, o kaçtanav değil, Almancası mayor Tsigaldı. Kaçtanav öldürüp, senelerini götürüp. Aparın onu. Geç gönül! Ne diyen görey, hara sokulursan? Bu kimdi, bu ne üstü başlı? Ay olmuş bir diyen görek. Ahı bu neydi? Kimdi ahı bu? Kimdi?